İsmail Əliyevin ideoloji şöbəsinin rəhbəri olaraq, qəlbində xoş arzu saf diləş ilə gəlib Almaniyada Əntiqə xanım, qəhrəman oğullar nəslindəndir o, onlarla fəxr edib Azərbaycan. Azərbaycanın qəhrəman oğulların nəslindən olan vətənimizi Almaniyada lazımınca təmsil edən və özü ilə bərabər də ömürlük yoldaşı çox hörmətli Saf bəy almışdırıq, eşq olsun, təkrar deyirəm, dəyərli dostlar, Almaniyada Azərbaycanı yaşadırlar, Azərbaycanı tanıdırlar, Azərbaycanı sevdirirlər, eşq olsun sizlərə. Və bu arada mən xüsus olaraq Əntiqə xanıma bir təşəkkür edəcəm ki, mənə verdiyi dəyər üçün. Vətənin, vətən boyda oğlu, nə böyük, nə böyük adlı mənə verirdi. Təşəkkür edirəm Əntiqə xanım, xoş gəlmişsiniz. Və bu günləri sizlərlə görüşümüzdən də çox şadım. Buyurun söz sizinlə. Bacıların gözəli, mən Bela xanımı tanıyandan 3 il keçir və nədənsə hep ona görə söyləyir. Bacıların gözəli, heç yanılmamışam, heç səhv eləməmişam, doğrudan o bacılar hər hamısı məndən üzr istəyərək onlardan, necə deyim, onlar hamısı gözəldir, amma heç biri incinməsin, ıslanmasın. Bela bacıların gözəli. Çok tehlikeliler. Sen hep böyle de karakter olarak, şirin olarak, yani karakter olarak, şirin de nasıl bir karakter olarak, hep böyle de. Hiç değişmiyor. Oğlu, avullu, mert, söz yüzünde bize diye. Ama yeni gelende kövrek, perha, yanıncı, ne bileyim, her güzel, her güzel əlamət insana ait olan güzel sənədir. Hiç değişmiyor. Özümə borç bildiğim, biraz geç gələrdim, ama elə gəldi ki, sənədir, tədbirində iştirak edin, çok sevindim. Mən istəyirəm, həyat yoldaşı, mənim tələbə yoldaşı, cəbhə yoldaşı, üç övladımın atası, Saf Bey Dəvəli Ozan oğlu, Suzi Qurbana, Qərbi Azərbaycan İctimai Birliyinə və ümumiyyətlə bu məclisdə olan hər kəsə çox-çox salamları var, o salamları sizə getirin. Və onu da açıqlayayım ki, İsa Bey hazırda xəstəxanadadır. Ayın 23-cü il 4 fevralda, yəni günə sənə xəstəxana yatağında şiir yazır. Onu məndən xahiş edim, çox uzun deyil. Mən o şiiri burada sənə oxuyacağım, onu təbrik olaraq. İzninizlə. Damla damla, ovuç ovuç, çeşmə çeşmə, bulaq bulaq, bulanaraq, durularaq, döndü ömrün selə, Bela. Köyrəlmisən, göynəmisən, həsrətini söyləmisən, yurt yerinə doğru əsən küləklərə, yelə, Bela. Duyğuların qımıldanar, gözlərində umut yanar, dənizazlar havalanar, sözündə isə telə, Bela. Vaxt sürünür, zaman keçir, zaman keçir, yaman keçir, yaşlılık səndən yan keçir, həmişə qal, belə, Bela,
həmişə gözəl, cavan, heyvan. Çox sağ olun, çox sağ olun. Bir şəkildir, çox sağ olun.